Öpürəm. Hamınızı bağrıma basıram. Özünüzdən möğayət olun. Balalarımıza yaxşı baxın. Sizə tapşırıram. Mənim Hüseyn oğlum həmişə mənimlə fəxr etsin. Çünki onun atası qəhrəman olacaq. Sentyabrın 27-si yazılan bu sözlər kapitan Əsəd Həsənovun şəhidlik zirvəsinə ucalmazdan 4 gün öncəki vəsiyyət ismarıcıdır. Məğrur hərbiçi uca məqama yüksəlməklə tək oğlunun deyil, bütün Azərbaycanın qəhrəmanı oldu. Anası Mələk xanım deyir ki, müharibədən 10 gün əvvəl övladının ağ günündə iştirak edib. 20-si isə yenidən vəsifəsinin başına dönüb. Ayın biri bir günə şəhid olduğu gün. Səhər saat 5-də yatmamışdım. Zəng gələdi. Dədim, "Mama, yatmışam." dedim, "Yox, maman qurban, mən necə gündə yatmıram ki? Hamısını bir-bir soruşdu, övladlarını, həyat yoldaşını, bacısını, uşaqlarını. Bir-bir soruşdu, elə belə ki, ara maram. Baxdım, nə isə səsində kövrəklik var det ana qurbə hamımız ya